Sabahınız xeyir olsun, dəyərli və gözəl insanlar. Niyə biz öz torpağımızı, öz vətənimizi belə kirlədək, belə zibilləyək? Buralarda kim keçir, buralardan kim keçir ki, özümüz keçirik. Azərbaycan vətəndaşı, Azərbaycan insanları keçir. Amma insanların yaptığı bu pisliyə baxın. Baxın, bunu nə it eləmir, nə pişik eləmir. Ancaq Azərbaycan vətəndaşı eləyir. Baxın. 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 Buna dövlət neynəsin, buna polis neynəsin? Bir insanın ki qəlbi belə kirli, pisdirsə, onu heç fələk də düzəldə bilməz. Çünki özümüzdən başlamalıdır. Özümüzdən başlamalıyıq ki, təmizlənməyə, qəlbimiz təmizlənsin. Baxın. Baxın. Başqa ölkələrə gedirik. Hər yer tərtəmiz çiçək kimi. Baxın. Bu da bizim Azərbaycan vətəndaşların elədiyi gözəllik. Allah bunlara lənət eləsin, Allah bunlara qənim olsun deyirəm. Başqa heç nə demirəm.